keçirmiş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah tüm şəhidlərimizə rəhmət eləsin. Сердце мое сюда зовут меня родные облака. Здесь не дарят свет улыбки друзей. Салам, her vaxtınız xeyir olsun. Hörmətli müəllimlər, əziz qonaqlarımız, dəyərli həmkarlar. Hər birinizi bu gözəl əlamətdar gündə salamlayıram. Və eyni zamanda Mərkəzi Aran Regional Təhsil İdarəsinin müdiri, hörmətli rəhbərimiz Elçin müəllimin adından da siz salamlarımı yetirirəm. Və bugünkü iştirak üçün dəvətimizi qəbul edib, bu görüşdə iştirak etdiyinizə görə bir daha söz təşəkkürümü bildirirəm. Və bu əlamətdar gün desək və çalışmanın yaş həddi çatmış desək, ömrün davamı desək, yanılma rəhmənə elə gəlir. Yəni, çalışmanın yaş həddinə çatmaq mənə elə gəlir ki, həyatın ən gözəl anıdır. Ən gözəl anlarınız, ən xoş saatlarınız, ömrünüzün bundan sonraki yaşayacağınız günləri arzu edirəm ki, gənclikdə yaşadığınız günlərdən daha gözəl, daha xoş, daha təravətli olsun. Həyat könlünüzcə olsun, əziz müəllimlərimiz. Dahi rəhbər, ulu öndər, Heydər Əli də müəllim adına yüksək dəyər verir, müəllim şərəfini ən yüksək peşələrdən biri olaraq qiymətləndirirdi və qeyd edirdi, mən müəllim adından yüksək bir ad tanımıram. Bəli, bugün Mingəçevir şəhəri və Mərkəzi Aran Regional Təhsil İdarəsinin mərkəzləşmiş mərkəzi olaraq təhsil verənlərin sertifikatlaşdırma imtihanını təşkil etdik. Bu da bir əlamətlər gündür, məhz Mingəçevir şəhərində təşkil olunduğundan. Və qeyd etmək istəyirəm ki, ibtidai sinif müəllimləri cəlb olunmuşdur və fəxrimiz, qürurumuzdur hər biriniz və qeyd edirəm ki, sertifikasiya imtihanlarının nəticələri də həqiqətən yüksək səviyyədədir. İnanırıq ki, bundan sonraki mərhələdə də Mingəçevir müəllimləri, Azərbaycan müəllimləri, Azərbaycan təhsili hər zaman öndə olduğu kimi sertifikasiya imtihanından da yüksək uğurla keçib öz sözünü deyəcəklər müəllimlərimiz. Əziz müəllimlərimiz, mən nə deyə bilərəm? Hər birinizə uzun ömür, can sağlıq arzulayıram. Arzu edirəm ki, çöhrənizdən təbəssüm, gənclik təravəti, yaşamaq eşqi heç vaxt azalmasın. Nə qədər biz böyüsək də hər zaman müəllimlərimizi xatırlayırıq. İnanıram ki, sizlər də öz müəllimlərinizi xatırlayırsınız. Çünki müəllim adı az öncə qeyd etdiyim kimi şərəflidir. Həqiqətən çox şərəfli və məsuliyyətlidir. Bir daha hər birinizə iştirak üçün təşəkkürümü bildirirəm və hər birinizə xoş əhval, ruhiyyəli ömür yolu arzulayıram. Minnətdaram əziz müəllimlərimiz. Və icazənizlə sözü Elçin müəllim müəyyən səbəblərə görə iştirak edə bilmədi, vacib zəng olduğundan getdi və Mərkəzi Aran Regional Təhsil İdarəsinin məsləhətçisi hörmətli Rüstəm müəllim bizlə iştirak edir bu görüşdə. İcazənizlə sözü Rüstəm müəllimə vermək istəyirəm. Axşamınız xeyir olsun, hörmətli həmkarlar, əziz müəllimlər, dəyərli təhsil işçiləri. Mən də sizləri uzun ömür can sağlığı arzulayıram, mənalı ömür arzulayıram. Və onun da qeydər edildiyin sözlərlə desək, təhsil millətinin gələcəkdir. Bəli, bu gələcəyin inkişafında, bu gələcəyin formalaşmasında, gənc nəslinin təlim tərbiyəsində, şəxsiyyət kimi yetişməsində sizlərin rolu, sizlərin əməyi danılmazdır. Sizlər hər biriniz bizim üçün əzizsiz, doğmasız. Və burada mənim iki dəyərli müəllimə məyləşib, Güldü müəllimə, Rahilə müəllimə. Mən onlara uzun ömür can sağlığı arzulayıram. Və məhz mən onların sayəsində bugün müstəvəm və məhz mən onların sayəsində bugün
bu yere gəlməyində o mədənlər borçluyam. Hər biri bizə can sağlığı arzulayıram. Həyatınızda uğurlar arzulayıram. Çox sağ olun.